Bunlar hamısı Azerbaycanlılardır. Bakın. Bakın görün sünik necə girir Azerbaycan xəritəsinin içinə. Ay yorğunlar. Ay vətənsiz. Ay Ermənistansız. Türkün gədələri. Hamınız türksünüz. Armen Xaçatryan hardasan hə? Hardasan? Ay babaya narik adlanan. Bunu istəyirdiniz? Sünikin darvazasında. Vorotan yolundayım. Bu da Türk'ün maşınıdır. Bakın. Türk'ün gedelerinin maşınları burada gezilir. Ha? Hamınız deyirsiniz burada Türk yoktu. Buyurun. Ay Nikolik. Nikolik Türk. Ay Türk. Sen ailen hayhoyeliler burada sen. Senin təsibin yoktu. Bunlar sizin evlerinize de gelecekler. Bakın. Bakın bunlar hamısı elədiklerinizin cevabıdır. Ay vətənsizlik. Sizin evinize gelecekler. Görürsünüz Azerbaycan xəritəsini. Bakın, yaxşı bakın. Görürsünüz sünik necə girib Azerbaycan xəritəsinin içine. Ay şərəfsizlər. Ha? Bu Azerbaycan xəritəsidir. Bax Yerevan sen de girersen bura. Ay Yerevan'da yaşayan boyununuzu yere soxum sizin. Ha? Nikol. Nikol sen cevap vereceksin. Senin təsibin yoxdur. Təsibin sen sifatını eyiştirip bize hürürsen. Hala sen kişisən hala. Ay, ay haça. Kişisən gel bura. Nikol. Sen satkınsan. Sen satkınsan. Bak buralar Vorotan yoludur, bizim torpaqlardır. Buralar Zengezur yok. Tarixi sünükdür. Nikol, bilmək istəyirsiniz, mən hardayam? Hə? Bakın. Bakın, bakın mən hardayam. Görürsünüz? Bakın, bunlar da Azərbaycanlılardır. Bakın. Bakın, ölün. Harda olduğumu bilmək istəyirsiniz də? Baxın, mən sünükdə Vorotan yolunda, baxın. Baxın, ay vətənsizlər, ay şərəfsizlər oturubsunuz Yerevanda. Hə? Diqqətlə baxın. Ay Nikol Türk, ay Türk Nikol, bax. Bax sən bax, bax buna da bax. Bax bu it səndən çox şərəfli oğlandı Nikol. Bu sizin hamınızdan şərəflidir. Ay vətənsiz Nikol.